Ben FC Akademi'nin İngilizce müellimi Şamil Şirinov. Bugün sizlerle DİM 2024 yıl magistratura üzere ilk sınavının İngilizce testlerinin izahına bakarım. Bildiğiniz kimi listening sualları, listening daha doğrusu materyal elimizde olmadığı için listening suallarına bakabilmeliyik. Bunun için birbaşa keçirdik diğer suallara. Diğer hisse ise reading suallarıdır. Bildiğiniz kimi reading suallarını ederken bütün metni okumağa ihtiyacı yoktu. Sadece suallara bakarak keywordler seçerek sualları yazmak mümkündü. İlk seksiyonumuz true-false'du, yəni sualların düzgün ve doğru cevap tapmalıyıq. Okey, gəlin birinci suala baxaq. The participation of 40,000 volunteers was an unexpected event for Kiernan. Yəni deyir ki, 40,000 bu könüllü insanın burada iştirakı bu Kiernan üçün gözlənilməz idi. Bu sualın cevabı false'du. Niyə? Gəlin bir yerdə baxaq. Baxın, gördünüz ki, birinci keywordləri seçirik. Və burada baxırıq ki, ikinci paragraf burada, ikinci paragrafda bu hissədə more than 40,000 cavabı yazılıb. Yəni, 40,000-dən daha çox. Ona görə də bu sualın cavabı false götürürük. Sonra ikinci sual. The sailing race took place in Australia. Deyir ki, bu sailing yarışları, yəni bu qayıq, yelkənli qayıq yarışları Avstraliyada keçirilir. Bu sualımızın da cevabı false olacak. Niyəsinə gəlib bir yerdə baxaq. Buradan ikinci paragrafdan yenə. Bu hissədə gördüyünüz kimi it took off across Australia. Yəni Avstraliya ətrafında, Avstraliya keçirilmir. Sadəcə Avstraliya ətrafında. Yəni təkcə Avstraliya daxil deyilir bura. Sonra üçüncü sual. Kiernan thinks that individuals are responsible for the recycling of the products. Gəlin bu suala bir yerdə baxaq. Burada dördüncü paragrafda bu hissede göreceksiniz ki Kiernan feels that the companies need to take more responsibility for the clean up and recycling of their products. Yani Kiernan düşünür ki veya hiss edir ki bu şirketler mensuliyet götürmelidirler bu temizliği için ve bu geri dönüşüm için. Ve burada da bakırıq ki thinks that individuals are responsible for the recycling of their product. Burada thinks ile feels sözleri bazen readinglerde sinonim olarak götürülür. Individuals da, yani fərdi şəxslər, sahibkarlar bu mənalara gəlir. Yani individual sözlerinde company sözü sinonim olduğuna görə və responsible for the recycling of the products və digər yeri şeylerde uyğun gəldiyinə görə cavabımız olur true. 6.4. sual. A program called Clean Up Mobile Phones was started by Global Future Foundation. Bu sualımızın da cevabı dördüncü paragrafdadır. Gördüğünüz kimi burada. To help deal with e-waste, Kiernan started a program called a Clean Up Mobile Phones to collect used cell phones for reuse and recycling. Kim tarafından gördünüz? To help deal with e-waste, Kiernan started a program. Kiernan started a program. Yani bu programı Kiernan başlattı. Bu Clean Mobile Phone programını Kiernan başladım. Burada ama bize kim deyir? Was started by Global Futures Foundation. Global Futures Foundation tarafından başladılıb. Yani ona göre bu sualımızın cevabı olur. False. Sonra 7. sualda. What does the word accumulate mean in the passage? Yani burada tercümeye bakarız veya definition. Accumulate sözü Azerbaycan'da toplamak, yığmak mənasına gelir. Gəlin bir variantlara baxın. To provide somebody with what they need in a large quantities. Yəni kimlərisə nəyləsə hansısa bir miqdarda ehtiyacı olan böyük miqdarlarla təmin etmək. Bu variantımız səhvdir. Sonra to treat things that have already been used so that they can be used again. Bu istifadə olunmuş şeylərin yenidən istifadə olunması üçün düzəldilməsi belə mənaya gəlir. Bu variant da səhvdir. To prevent something from being changed or destroyed. Nəyisə dəyişilməyini və yaxud məhv olmanın qarşısını almaq, bu da bizə lazım deyil. To get in or out through a small hole or crack in something. Hər hansısa bir yerə kiçik bir deşikdən girmək və yaxud çıxmaq. Bu variantda səhvdir. To gradually increase in number or quantity over a period of time. Deyəni, müəyyən bir vaxt ərzində miqdarca və sayca artma. Və bu da olur bizim variantımız, düzgün variant. Sonra 8-ci sual. Kiernan became concerned about environmental problems when participating in a competition and just in 2 years time. Burada o mənaya gəlir ki, Kiernan bu
environmental, yani bu təbii problemler haqqında, belə desək, global problemler haqqında narahat olmağa başladı. Nə vaxt ki o yarışda iştirak edirdi, yarışda iştirak etdi və yaxud and just in 2 years time və sadəcə 2 il vaxt ərzində, sadəcə 2 il ərzində o nə elədi? Burada gördüyünüz kimi ilk paragrafda burada oxumuşduq. Deyir ki, returning back, burada gördüğünüz gibi, was taking part in an around the world sailing race in 1987 when he noticed an alarming amount of garbage in the oceans. Returning back home to Australia, Kiernan felt he had to do something about it. He started close to home by organizing a community event in 1989. Gördüğünüz gibi, yani o yeniden burada yeni bir şirket, organizasyon yaradır, belə desək. Deməli, bizim cavabımız burada nə olur? C variantı. Launch və yaxud start. Olay sinonim sözlərdir. Digər variantlar uyğun gəlmir. Çünki bizə niyə, nə lazımdır? 2 il ərzində o burada, sadəcə 2 il ərzində yeni bir şirket yaradır. Okey, bu suallar da bitdiyinə keçir digər suallara. Which of the given sentences can start the fifth paragraph? Yəni ki, bu cümlələrdən hansı ilə bizim 5-ci paragrafımız başlaya bilər? 5-ci paragrafa geri dönüş edilir, baxırıq. Kiernan managed to invite people to keep the earth clean. Gördüyünüz kimi. By starting clean up Australia Day, he raised awareness of how we treat our earth. What's much through his persistence and hard work, he united millions of people in their goal to make the world a cleaner place. Yani ki, o insanları bu amal, bu istek üzere, bu məqsəd üzerinde toplamağı bacardı. Yani milyonlarla insanları. Ve burada öz persistence. Bakın, persistence, əzimkarlıq, hard work, çox çalışkanlıq. Yani öz əzimkarlığı ve çox çalışmalıyla bunu bacardı. Belə desək, bu paragrafdan bu mənə çıxır. Okay, in the A variant, the cleanup became a national event in 1989. Yani bu cleanup'ın national event olmağı barədə olması, yani bizim bu paragrafa da ait deyil. Sonra, Kiernan saw a problem that needed fixing and he decided to take an action. Deyir, o problemi gördü, yani bu düzelmesi ihtiyaç duyulan problemi gördü ve decided to take an action. Deyir ve nəsə etmeye karar verdi. Bu variantı işare edirik, buna yeniden qayıdacağım. Clean up the world loses its popularity as the years go by. Yani deyir ki, clean up the world, yani bu program öz məşhurluğunu illər getdikcə itirir. Yani bu barədə, yani bunlara heç bir aidiyyəti yoxdur. E-waste constitutes 50% of the overall waste found in the world. Yani deyir ki, bu e-waste-lər dünyadakı bütün bu, necə desək, yani bu tullantıların 50%-ni təşkil edir. Amma halbuki yuxarıdan mətindən oxusanız, burada 70%-dən söhbət gedir. A waste sometimes makes up 70% of the overall waste found in the landfills. Deyir ki, dünyadakı bu, belə desək, bildiklərdəki bu atıqların və yaxud tullantıların 70%-ni bizim bu e-waste-lər təşkil edir. E-waste-lər də nədir? Bu technological wastes. Bunlara e-waste-lər deyirik. Okey. Sonra, deməli bu da getdi. Bizim bu C'de gitmişti. Clean up Australia has been held every 2 years since 1993. Yani diyor ki 1993-cü ildən bəri hər 2 ildən bir bu event keçirilir. Amma bu özüm buna ehtiyacımız yoxdur. Yani bu da bizə uyğun gəlmir. Amma gördüyünüz kimi bayaq B variantını işarələmişdik. B variantı bu suala uyğun gəlir. Yani o bir problem görür və bu problemi həll etmək üçün nələrsə etməyə çalışır. Orada da gördüyünüz kimi, yenidən qayıdırıq 5-ci paragrafa. Yəni, insanları bura dəvət edəmək bacardı. Bizim planımızə necə davranmaq lazım bu barədə məlumatları artırdı. Və öz bu əzimkarlığı və çox çalışqanlığı ilə milyonlarla insanları bu məqsəd üzərində toplaya bildi. Deməli, 9-cu sualın cavabı olur B variantı. Sonra 10-cu sual. Which of the following questions does the passage answer? Deyir ki, yəni bu suallardan hansına bizim mətnimiz cavab verə bilir. Birinci sual. When did Kiernan organize his first cleanup event? Yəni, burada deyir ki, özünün birinci bu cleanup eventini nə vaxt təşkil edib? Bu haqda bizim mətnimizdə, yəni bu sualla bizim mətnimizdə cavab yox idi. İkinci sual. How often is cleanup Australia held?
İkinci sual, yəni bu ikinci cavab olacaq. Gördüyünüz kimi burada, bu hissədə, in 1993, Kern started an even more ambitious program with the help of United States Nations program. He launched a campaign, Clean Up the World, to support community around the world in cleaning up and conserving the environment. In its first year, more than 30 million people in 80 countries participated. The campaign Clean Up the World now falls on the third weekend of September every year. Gördüğünüz gibi every year. Deməli ikinci, yəni ki, hər il keçirilir. Üçüncüyə baxaq. How many communities protecting the environment are there in the world? Yəni burada neçə dənə community-nin bu dünyanı qoruması haqqında bir məlumat yoxdur. Ona görə üçüncü variant da səhvdir. Yəni üçüncü varianta da bizim cavabımız yoxdur. Dördüncü sual. How much waste is found in landfills all over the world? Yəni dünyada nə qədər atıq var, belə desək. Nə qədər tullantı var. İndi burada dördüncü suala çox tələbələr true yaza bilərlər. Yəni deyə bilərlər ki, cavab var, amma əslində cavab yoxdur. Çünki burada sadəcə 70% yazır ki, a waste sometimes makes up 70% of the overall waste in the landfills. Deyək ki, yəni bu e-waste-lər, yəni bu technological waste-lər dünyadakı bu tullantıların 70%-ni təşkil edir. Yəni ki, dördüncü suala da bizim cavabımız yoxdur. Sonra beşinci sual. What program aims people to reuse and recycle cell phones? Deyir, hansı program, yəni bu hansı event belə desək, insanları bu telefonları yenidən istifadə etməyə və yaxud geri dönüşüm etməyə həvəsləndirir, məqsədləndirir, belə desək. İndi burada gəlin, gördüyünüz kimi, 4-cü paragrafın son cümləsində To help deal with e-waste, Kern started a program called Clean Up Mobile Phones to collect used cell phones for reuse and recycling. Deməli, burada bu suala cavab var. Deməli, burada cavabımız olur 2-5. Okey, keçik növbəti mətnimizə. Bu mətnin digər mətninə baxanda daha rahatdır. Okey, gəlin bu mətnimizə bax. Dediyim kimi, yenə də bütün mətni oxuyub, sonra suallara keçməyin. Birinci suallardan başlayın oxumağa, keywordlər seçib, sonra növbət mətnə keçib oxuya bilərsiniz. Gəlin suallara baxaq. Decide whether the statement are true or false. Yəni ki, burada yenə true-false suallarıdır. Gəlin birinci suala baxaq. Lara decided to sail around the world when she was 16. Yəni 16 yaşı olanda o dünya tərəfini sailing etməyə qərar verdi. Bu cavabımız olur false. Niyə? Gəlin cavablara baxaq. Baxın, bu hissədə yazır ki, knowing everything about her, she displayed the talent and confidence to control them. When she was 13, Lara felt ready for the biggest challenge of all. Yəni ki, 13 yaşı olanda o buna qərar verir. Sonra növbəti sualımız. The Dutch government tried to prevent Lara from sailing alone. Bu sualımızın cavabı true olacaq. Niyə? Gəlin varianta baxaq, yəni izaha baxaq. Bu hissədə gördüyünüz kimi, the Dutch government tried to stop her, arguing that she was too young to risk her life. Ona görə də 11.2-ci sualda bizim cavabımız olur true. Sonra, üçüncü sual. Lara didn't know anything about boats when she sailed alone. Deyir ki, yəni, o dialını səhət edərkən bu botlar haqqında heç nə bilmirdi. Bu cavabımız da false olur. Niyə? Çünki bayaq oxuduğumuz paragrafda, yəni ilk sualın cavabına baxarkən, knowing everything about boats, she displayed the talent and confidence to control them. Yəni ki, o bu botlar haqqında hər şeyi bilirmiş. Yəni, ona görə bu sualın cavabı olur false. Lara's intention to set a record did not encounter any obstacles. Deyir ki, yəni, onun bu rekord etmək istəyi heç bir problemlə qarşılaşmadı. Bu sualın cavabı olur false. Niyə? Gəlin bunun da niyəsinə bir yerdə baxaq. Okey. Okey, bu hissədə cavabı görə bilərsiniz. She wanted to set a record for the youngest person ever to sail around the world alone. Before she could do that, she had to face many challenges. Gördünüz? Gördüyünüz kimi burada, yəni o bunu etməzdən əvvəl çoxlu çətinliklərlə qarşılaşmalı idi. Yəni ona görə bu sualımızın da cavabı false olur. Yəni səhvdir. Sonra 12-ci sual. What does the word aspire mean in the passage? Yəni aspire sözü mənasını soruşur. Aspire sözü bu can atmaq, həvəslənmək bu cür mənalara gəlir.
A variantına gelme hakkı. To show clearly that something exists or is true. Yani neyse doğruluğunu, mevcutluğunu göstermek. To give attention, yani bu variant safety. Sonra B variant. To give attention to one particular subject rather than another. Yani bir şeye diğerine daha çok dikkat vermek. B variant da safety. C variant. To have a strong desire to achieve something. Neyse nail olmak için güçlü bir istek, arzu. Yani bu cevabımız doğru olur. Yani aspire, can atmak, heveslenmek bu tipli mənalara gelir. To try or plan to achieve something. Neyse cəhd etməyə, neyse elde etməyə cəhd etmək və yaxud da plan qurmaq. Bu da səhvdir. To tell somebody that you will definitely do something. Neyse, neyse edəcəyini demək. Bu da səhvdir. Sonra, onun için so. Lara's determination encouraged her to... Gəl variantlara baxaq. Yəni deyir ki, onun bu qərarlılığı onu nəsə etməyə həvəsləndirdi. Achieve her goal in playing in the flute. Deyir, yəni bu, flütdə ifa etməyə, nail olmağa həvəsləndirdi. Yəni burada flütdən söhbət getmir. Reach a goal in sailing alone across the globe. Yəni deyir ki, dünya ətrafında bu sailinglə yalnız səyahət etməyə çatmaq, səyahət etmək məqsədindən çatmağa həvəsləndirdi. Yəni burada Laro sailinglə söhbət gedirdi. Ona görə də cavabımız olur B variantı. Become the best cliff diver. Cliff qayalıq deməkdir. Yəni bu bizə uyğun gəlmir. Demonstrate a big talent in scuba diving. Scuba diving də deyil, böyük bir göstəriş, yəni böyük bir bacarıq göstərmək. Bu da deyil. Be the first among brilliant students. Yəni deyil ki bu, brilliant students, yəni yaxşı oxuyan tələbələr arasında birinci olmaq. Bu da deyildi. Cavab olur B variantı göstərdiyimiz kimi. Sonra 14-cü sual. Answer the question according to the passage. Why was not Laura allowed to sail around the world on her own? Deyil, yəni dünya ətrafında niyə təkcə səyahət etməyinə və yaxud yəni dünya ətrafında bu təkcə sailing etməyinə icazə verilmədi. O da burada Dutch government tried to stop her, arguing that she was too young to risk her life. Yəni ki, öz həyatını risk atmaq üçün çox gənc idi. O da olur, Y variantı gördüyünüz kimi, elə burada. It might be too risky for her age. Onun yaşı üçün bu çox riskli ola bilərdi. Sonra 15-ci suala baxırıq. Which of the following question does the passage answer? Yəni bu suallardan hansılara mətnindən cavab tapmaq mümkündür. Who welcomed Laura at St. Martin? Deyir ki, Laura'nı kim qarşıladı burada? O da gəlir bura. Laura returned to, yəni son paragrafdadır. In 120 street days, Laura returned to St. Martin. She was at the age of 16 years and was greeted by her family. Greet or welcome? Qarşılamaq, salamlamaq. Gördüyünüz kimi, bu suala cavab var öz ailəsi tərəfindən, yəni birinci sual. What was a special distance learning school called? Yəni burada, mətnini oxusanız, burada Laura'nın online dərsləri falan haqqında söhbət gedir, distance learning haqqında söhbət gedir, amma məktəbin adı verilməyir. Onun ikinci sualımız da səhvdir. How long did Laura's trip last? Deyir ki, Laura'nın bu səyahəti nə qədər sürdü, nə qədər davam elədi. Baxırıq ki, burada her trip lasted 500 days in total. Yəni, totalda 500 gün davam etdi. Deməli, üçüncü sual. How long did it take Laura to learn playing the flute? Yəni, burada playing flute-dən söhbət gedir, buna cavab yoxdur. Why did Laura visit exotic islands? Deyən, niyə o bu exotic adalara səyahət etdi? Burada onun exotic adalara getməsi haqqında məlumat var, amma niyə getmək haqqında məlumat yoxdur. Yəni, bu listədə görə bilərsiniz. She visited exotic islands like the Galapagos, Bora Bora and Vanuatu and etc. Then, indi keçirik növbəti grammar suallarımıza. Grammar suallarımıza gördüyünüz kimi, ilk sualımız Dr. Manson boşluqlar out of the hotel at, yəni the car, boşluqlar for him, he, boşluqlar in and boşluqlar for the airport. Bu zaman uzlaşmasıdır. Zaman uzlaşmasında yəni variantları bir-bir yoxlasaq, görəcəyik ki, hansı variant uyğun gəlir. For example, gəl birinciyə bax. Dr. Manson has gone out of the hotel at 7. Yəni bu tipli dəqiq zaman verdiyi də, yəni gördüyünüz kimi 7 yazıb. Yəni saat 7-də. Yəni bu tipli dəqiq zamanlar verdiyi də, biz o tipli cümlələrdə, yəni o tipli yerlərdə
present perfect'ten istifade edebilmek. Yani has gone səhv getdiyinə görə A variantını götürmürük. B variantında had gone out of the hotel at 7. Okay. Bu uyğun gələ bilər. Was waiting for him. Okay. Gözləyir, yəni onu maşın gözləyirdi. He got in, mindi, yəni maşına mindi and was left. Was left present, yəni passive voice. Ona görə də burada passive voice getmir. Yəni o maşına mindi və aeroport üçün getdi. Yəni was left bura uyğun gəlmir. Yəni B variantına getdi. Went in the go. Dr. Manson went out of the hotel at 7. The car was waiting for him. Deyən saat 7-də oteldən getdi, maşını onu gözləyirdi. He got in and left for the airport. There o maşına mindi və aeroporta getdi. Yəni aeroport üçün çıxdı. Yəni C variantına işarə qoyuruq burada. Went yəni Dr. Manson went out of the hotel at 7. Saat 7-də oteldən çıxdı. The car was waiting for him. Onu gözləyirdi. He got in, mindi. And he had left. Yəni burada past perfect olmayacaq. Niyə? Çünki past perfect keçmiş zamanın əvvəl olmuş zamanı bildirir. Yəni burada məna cəhətdən past perfectin yeri olmur. Ona görə D variantına çıxırıq. Y variantı. Went. Yəni oteldən getdi. The car had waited for him. Yəni onu gözləyirdi. He had got in. Yəni bu tipli ifadələr düzgün götürülmür və yaxud orada past perfectin yeri yoxdur. Ona görə Y variantı çıxdı. Yəni bir dəqiqə yerdə qalır C variantı. Deməli 16-cı sual düzgün cavabı C variantıdır. Sonra 17-ci sual. Jane's sister does shopping herself, so does Jane. Deyə Jane'in bacısı özünə shopping eləyir. Jane də həmçinin. Choose the correct negative sentence. Yəni düzgün inkar cümləni seçəcəyik. Okay, gəlin variantlara baxaq. Jane's sister doesn't do shopping herself. Jane'in bacısı özünə shopping etmir. Öz üçün shopping etmir. Jane does either. Jane də həmçinin. Yəni bu tip cümlələr səhvdir. Çünki burada biz, əgər inkardırsa, biz burada neither-dən istifadə etməliyik. Sonra B variantında. Yəni A variantı səhvdir. Jane's sister doesn't do shopping, neither has Jane. Jane'in bacısı shopping eləmir, Jane də həmçinin. Burada does-dan istifadə etdiyimizə görə, neither-dən sonraki hissədə də biz does-dan istifadə etməliyik. Does-dan yaxud do-dan yerinə görə dəyişir. Amma burada has verdiyinə görə B variantı səhvdir. Jane's sister never doesn't shopping herself either. Burada gördüyünüz kimi never də inkardır, doesn't da inkardır. Yəni iki inkar yanaşı gələ bilməz. Ya never olmalı ya doesn't olmalıydı. Sonra yəni C variantı səhvdir. Neither Jane's sister nor Jane do shopping too. Yəni bu variantda düzgün gəlməyəcək. Nə Jane nə də onun bacısı shopping etmir. Yəni bu variantda səhvdir. Jane's sister doesn't do shopping herself. Jane'in bacısı özünə shopping etmir, yəni özünə alış-veriş etmir. Neither does Jane. Gördüyünüz kimi bu hissədə doesn't-dır. İnkar cümlədir yəni. İnkar cümlələrdə də biz bu tipli cümlələrdə neither-dən istifadə edirik. Neither-dən sonra do does, yəni hansı uyğun gəlirsə o. Sonra da bizim mübtədamız. Neither does Jane. Jane də həmçinin. Yəni düzgün cavabımız olur Y variantı. 18-ci sual. Gördüyünüz kimi boşluqları bizim quantifier-də yerləşdirməliyik. Yəni miqdar sözlərini yerləşdirməliyik. Gördüyünüz kimi dear. Maral deməkdir və burada R yazıb. Yəni bu cəmli bilir. Bildiniz ki, deyir sözün təki və cəmi eyni olan isimlərdəndir. Okay, deməli gəlin başlara baxaq. A lot of deer in the forest of our country. Okay, birinci düzgün gələcək. Çünki a lot of cəmsin gəlməlidir. Yəni ona görə birinci variantı götürürük. Much. Much-dan sonra sayıla bilməyən isimlər gəlir. Həm də inkar falan olmalıdır. Ona görə ikini götürmürük. Some. Some-dan sonra sayılan, sayıla bilməyən, tək cəm, yəni sayılan cəm isimlər, sayılmayan isimlər gəlirlər. Birini sayılmayan isimləri cəmləmədiklərinə görə, yəni burada some götürürük. 1, 3. A few. Biraz. A few-dən sonra cəm isimlər gəlir. Yəni deyirin tək cəm eyni olduğuna görə 4. A little-dən sonra amma sayılmayan isimlər gəlir. Ona görə 5-ə də çıxırıq. Cavabımız olur 1, 3, 4. Yəni olur düzgün cavabımız D variantı. Bu suala baxaq. Complete dialogue. Dialogu tamamlayın. I see you are talking again. What do women always talk about? Deyir, mən siz görürəm ki, siz yenidən danışırsınız. Deyir, qadınlar adətən nə haqqında, yəni həmişə nə haqqında danışırlar? Bu biraz məntiqi sualdır. Yəni məntiqi cəhətdən burada sizə ən doğru variantı göstərməyə çalışacağım. D
They usually discuss their family problems. Deyir, yani onlar adeten öz aile problemlerini müzakirə edirlər. Yani mənliki cəhətdən götürəndə qadınlar adeten öz problemler haqqında danışa bilirlər. Yani birinci cavabı götürə bilərik. They are talking to one another. Yani birbirlərlə danışırlar. Nə haqqında danışdıqlarını soruşduğuna görə burada ikinci cavab, yani ikinci variantı çıxırıq. Üçüncü də, they used to talk about their children. Used to, bilirsiniz ki, keçmiş zamanı bildirir və keçmişdə vərdiş halına gəlmiş, hal-hazırda etmədiyimiz hərəkətləri bildirir. Deyir, yəni, they used to talk about their children. Deyir, onlar öz uşaqları haqqında danışmağa öyrəşmişlər və ya öz uşaqları haqqında danışırdılar. Yəni, bu deməkdir ki, hal-hazırda danışmırlar. Yəni, bunu da məntiqi cəhətdən götürəndə üçüncü variantda səhvdir. Dördüncü, the most common topic is their husbands. Deyir, onların, deyir, ən ümumi topiki, ən ümumi mövzuları onların ərləridir. Yəni, həyat yoldaşlarıdır. Yani dördüncü variantda uyğun gəlir. Some women prefer doing housework on their, burada hər halda on olmalıydı. Deyir, yəni bəzi ev qadınları, bəzi qadınlar öz ev işlərini, öz başına etmələrini sevirlər. Yəni üstün tuturlar, belə desək. Yəni beşinci sualda da bunların danışıq topiklarına uyğun gəlmir. Ona görə düzgün cavab olur, məntiqi cəhətdən 1-4. Sonra 20-ci sual. Choose the correct word, are the words to put off and to postpone in meaning. Deyir ki, bu sözlər, put off sözlə, postpone sözlə məna baxımından boşluq, yes, they are, bəli, onlar elədilər. To put off and postpone, hər ikisi təxirə salmaq, gecikdirmək deməkdir. Yəni, bunlar məna cəhətdən eynidirlər. Ona görə də olur burada, the same. Deyir, to put off and postpone, the same in the meaning, in meaning. Yəni, məna cəhətdən postpone və put off sözləri eynidirlər. Yes, they are, bəli, elədilər. Bugünlük bu qədər. Çox sağ olun, hər birinizə uğurlar.